yaşayasan əbədi çoxunlarda, sevirəsən səndən ötürü döyülən ürəklərdə, yetər ki sən əqqəbal, yetər ki sən əqqəbal. Həyat sənin olsa da, mərd ol, məğrur ol, yıxılsan da qalq ayağa, səbrin də qəhur ol, dünyanı tutduğun yolda, möhkəm ol, cəsur ol, istəyirsən adın yazıla fələklərdə, yetər ki sən əqqəbal ol. Yetər ki sən, əqrəbam, sağ ikən söylə anana, əgər qayıtmasam qəm yemə. Sağ ikən söylə anana, əgər qayıtmasam qəm yemə. Kəlbin qarşısında başını qıqqın əyilə, elin kulağın var ikən, eylərdən üzülmə. Hakkında kəlbə başqa, bir söz demə, söyləmə, istəyirsə, adın qalab ilə. Yeter sen sen olma. Demem olsa eviniz bir avcağ var. Evin gelmem olsa da bir olan ziyaretgah var. Şehitliğin alınmaz kala idametgah var. Tarih yaşadar seni nezette kerbavada. Yeter ki sen kahraman ol. Yeter ki sen kahraman ol. Her okula ismet olmaz. Can veren olmak işte. Vətən üçün tabutu bükürə bayraq işlə, qəhrəmanlığın qoyar qadı dal işlə, bu zaman səni xərbin gəzdirər çiyinlərdə, yetər ki sən qəhrəman ol. Dünya əzərdən belədir, günəş çıxar qay batar, iş çəkinə düşəndə namət boyu qaçırar, ingin ölsə də onu namus qeyrət yaşanar, dünya durduqca adına şeyh nəqmə qoşlar, bir ulduz tək parlarsa kütüblərdə, oğul, yetər ki sən qəhrəman ol, yetər ki sən qəhrəman ol. Mən də yaşlı bir atayam, səndən ötü gecə gündüz ağlaram, məzarının qulluğunda, xidmətində duraram, səni yaşadaram ürəyimdə, gözümdə, sənə ağlayan qələmimdə, sözümdə, yetər ki sən qəhrəman ol, yetər ki sən qəhrəman ol. Vaxt gələr, görüşərik ahirətdə, məni gözlərsən cənnətdə, bizə salam deyər imam da peyğəmbər də, yetər ki sən qəhrəman ol, yetər ki sən qəhrəman ol. Bütün kainata gerek sevmen.